Şəxslər barəsində danışmamaq Emil. Danışanlar məsləhət edir, nəsihət edir. Yox, danışma. Danışma, əl dəymə. Ümumi iyilikdir. Niyə görə bunlarda məşğul? Hər kəs öz-özü ilə məşğul olsa bir şey. Əlbəttə olmayacaq. Hamısı bekarçılıqdan. Vallahi alimlər nəyə görə gətirir ki, buna yönəlmək asandır. Burada elm olmadığı üçün asandır. Burada elm olmadığı üçün asandır. Burada elm olmadığı üçün asandır. Deyir, insan var, məsələn, bax təkfirçilər nə edir? Yoxdur, hə kafir, filan kəs kafir, nə filan kəs nə görsən, kafir, kafir, tağut. Bunlar da həmçinin hizbi, sələfi. Yəni insana əsas şeyləri verilməlidir. Nədən başlanmalıdır, sonra nə öyrədilməlidir. Və bu cür tədricən öyrənməlidir ki, insan yəni axirətini qazansın. Onu qəbirdə verilən suallarını öyrənsin. Adam var ki, onları bilmir. Durub yəni Hələbdən sual veriləcək qəbirdə. Şəxslər barəsində danışmamaq Emil. Danışanlar məsləhət edir, nəsihət edir. Yox, danışma. Danışma, əl dəymə. Ümumi iyilikdir.